Azərbaycanda magistral yolda yol nişanlarının quraşdırılmasında yanlışlığa yol verilib. Bununla bağlı görüntülər Bakı-Qazax yolunda qeydə alınıb. Belə ki, sürücülər yol boyunca bütün geriyə dönmə nişanlarının səhv quraşdırıldığını və ümumiyyətlə bu yoldan nişanlanma ilə bağlı vəziyyətin ürəkaçıcı olmadığını deyirlər. Belə ki, qanunvericiliyə görə geriyə dönmək üçün məlumat verən nişan yolun həmin hissəsindən 150-300 metr öncə quraşdırılmalıdır. Lakin söz gedən videoda nişan yolunun avtomobillərin geriyə dönməsi üçün nəzərdə tutulmuş hissəsi ilə paralel qoyulub. Bu isə sürücüləri çaşdırmaqla yanaşı, həm də ciddi təhlükə yaradır.